2022-2023-cü tədris ili üzrə Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyindəki ümumi təhsil məktəblərinə üzürlü səbəbdən elektron qeydiyyatdan keçə bilməyənlər üçün məktəbə hazırlıq qruplarına və birinci sinfə uşaqların elektron qeydiyyat prosesi oktyabrın 1-nə dək uzadılıb. Bu barədə idarədən məlumat verilib. Məktəbə hazırlıq qruplarına və birinci sinfə şagird qəbulunun vaxtının uzadılması, hər bir uşağın təhsilə cəlb olunması və dövlətin yaratdığı təhsil imkanlarından bərabər istifadənin təmin edilməsi məqsədlərinə xidmət edir. Bu mərhələ üzrə uşaqların elektron qeydiyyatı valideyn tərəfindən üzürlü səbəb göstərilməklə əlaqə bölməsi vasitəsilə müraciət etməklə aparılır. Valideynlər uşaq elektron qeydiyyatdan keçirildikdən sonra müvafiq sənədləri məktəbə təqdim etməlidirlər. Qeyd edək ki, paytaxtın ümumi təhsil məktəblərində məktəbə hazırlıq qruplarına və birinci sinifə uşaqların qeydiyyat prosesi məktəbə qəbul.edu.az elektron portalı vasitəsilə aparılır.